Her vaxtınız xeyir olsun değerli YouTube kanal izleyicilerimiz. Kreditle satışa çıxarılmış 3 otaqlı əsas yola yaxın 569 nömrəli avtobus dayanacağından maksimum 300 metre aralıqda yerleşen belə bir gözəl həyətimizin təqdimatını edirəm. Qeyd edim ki, baxın, bazarda bu genişliyində ev yoxdur. Bir daha vurğulayıram, həyətyanı sahəsinə görə tikilişlə necə? Qoşa daş, birinci mərtəbədə istipol, yəni betondur. Və pəncərə başı remen kəmər fırlanılıbdır. Yəni ideal iş görülür. Baxın, hal-hazırda burada iş gedir. Bax, tikiliş bu qaydada. Bax, görürsünüz. Dəyərli kanal izləyicilərimiz, şəbəkə pəncərələrdən istifadə olunub, sənəd olaraq torpağın çıxarışı, kommunallar hər birisi qaydasındadır. Bax, gördüyünüz kimi hasarla da məsafə saxlanılıbdır. Kreditlə satılır 35 min. İlkin ödəniş, ümumi summa 55 min, qalan 20 mində aylıq minimum 500 manatdan. Nağd yolunda isə 50 min manatla təklif olunub, kreditlə 5 min faiz gəlir. Keçək evimizin iç təqdimatına. Baxın, gördüyünüz kimi hal-hazırda evimizdə iş gedir. Qeyd edim ki, bu işlər hamısı tam təhvil veriləcək və bunun üstün cəhəti odur ki, divar kağızıdır, aboydur, laminatdır, qapıdır, öz zövqünüzlə seçə də bilərsiniz. Gördüyünüz kimi istipolun xəttləri çəkilibdir. Belə bir gözəl, geniş mətbəximiz var. Gördüyünüz kimi mətbəxin də pəncərəsi öz həyətyanı sahəsinə açılır. Yataq otaqları, pəncərələrinin hər birisinin qarşısı açıqdır. Yəni görülən iş göz qabağındadır. Kərpicdən istifadə olunmayıb, qoşat hörgüdür. Və keçək. Sanitar qovşağımızı da göstərim. Baxın, sanitar qovşaq da burada. Və qonaq otağımız. Baxın, belə bir gözəl, geniş qonaq otağımız var. Şəbəkə pəncərədən istifadə olunub. Abşeron rayon masazır qəsəbəsi ümumi məlumatı bir daha verim sizə. Nağd yolla 50 min manatla təklif olunur. Kreditlə 55 min, 35 min ilkin ödəniş. Qalan 20 min isə minimum aylıq 500 manatdan təklif olunur. Ətraflı məlumatı üçün 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.